Sumqayıt şəhərində aparılan dezinfeksiya işləri yalnız dövlət müəssisələrini deyil, özəl sahələri də əhatə edir. Növbəti dezinfeksiya işləri Unikal Klinikasında aparılıb. Fuad Kimya Servis MMC istehsal etdiyi yüksək keyfiyyətli dezinfeksiya edici məhlullardan istifadə etməklə dezinfeksiya işlərini həyata keçirib. Ambulatoriya stasiyonlar şöbələrdən mütəmadi olaraq hər gün dezinfeksiya işləri aparılır. Bu işlərin aparılmasında Fuad Kimya Servis şirkətinin əməkdaşlarına dərin təşəkkürümüzü bildiririk. Aparılan dezinfeksiya işləri yüksək peşəkarlıqla təşkil olunub. Qeyd edək ki, şəhərdə bütün sahələrdə, küçələrdə, məhəllələrdə, ticarət şəbəkələrində, digər sənaye müəssisələrində, yaşayış binalarında və insanların daha çox istifadə etdiyi məkanlarda dezinfeksiya işləri aparılır. Park və xiyabanlarda oturacaqlar, insanların ən çox istifadə etdiyi məkanlar olan bankların, marketlərin girişləri, dayanacaqlar, ictimai nəqliyyat vasitələri dezinfeksiya edici məhlullarla təmizlənir.